Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İyulun 17-sində paytaxtın Nizami rayonunda yerləşən oteldə Aygün Mirzəyevanın qətlə yetirilməsi ilə bağlı xəbər vermişdi. Rəsmi məlumata görə Əli Məmmədov şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı Aygün Mirzəyevaya çoxsaylı bıçaq xəsarətləri yetirərək sonuncunu qəsdən öldürməyə cəhd edib. Həmin şəxs artıq həbs olunub. Oxu24.com xəbər verir ki, sosial şəbəkələrdə müğənnə Aygünün qətlinin videosu olduğu iddiası ilə görüntü yayılıb. Birdən görünür ki, otaqda Aygün Mirzəyevə başqa bir şəxslədir. Bu zaman qapını açan digər şəxs otaqda olan kişiyə və qadına bir neçə zərbə endirir və otağı tərk edir.